Salam, hər vaxtınız xeyir olsun, əziz və dəyərli xanımlar. Bu gün sizə qısa şəkildə onlayn biznesdən danışmaq istəyirəm. Bəli, onlayn biznesdən, hansı ki, onlayn biznes deyəndə hər kəs düşünürdü ki, onlayn iş ola bilməz, belə bir şey mümkün deyil, evdən oturub çalışmaq, aldadarlar, heç kim heç kimə evdə oturaraq pul vermir. Yəni, bu sözlər yəqin ki, sizə də tanışdı. Çünki mən onlayn biznesə başlayanda çoxları bu sözləri işlətdi ki, evdən oturaraq heç kim heç kimə pul vermir, boş yerə çalışmayın və heç kim sizə burada pul verməyəcək. Bəli, düz deyirsiniz, burada heç kim heç kimə pul vermir. Burada böyük dövriyyələr yaradaraq, çalışaraq, aktiv şəkildə şirkətin şərtlərinə əməl edərək sizə şirkət özü pul verir. Yəni, heç kim heç kimə burada pul vermir. Bəli, mən sizi dəvət edirəm komandama. Mən sizə söz vermirəm ki, mən sizə hər 21 gündən bir pul verəcəm və yaxud da dollar mükafatları verəcəm, səyahətlərə göndərəcəm. Xeyr, bu imkanları mən sizə vermirəm. Mən sizə öyrədirəm və siz də mənim kimi öyrənirsiniz və öyrəndiyiniz biznesdən artıq başlayırsınız inkişaf etməyə və inkişaf etdiyiniz biznesdə başlayırsınız gəlir qazanmağa. Bəli, burada inkişaf etmək lazımdır və inkişaf etmək üçün də öyrənmək vacibdir. Və onlayn biznesin nə qədər çox inanmayanlar olsa da artıq dünya onlayn çalışdığı üçün bugün insanlara onlayn biznes deyəndə qəribə gəlmir. Yəni, kim düşünə bilərdi ki, vaxt gələcək uşaqlar onlayn şəkildə öyrənəcəklər və yaxud da vaxt gələcək onlayn şəkildə restoranlar çalışacaq, salonlar çalışacaq. Yəni, bu zamanı üçün onlayn çalışmaq heç də qəribə deyil və qəribə kimi baxanlar indi hal-hazırda hər biri onlayn çalışırlar, amma bizə heç bir şey qəribə gəlmədi, çünki biz artıq 3 ildir ki, onlayn şəkildə çalışırıq. Yəni, bizim biznesimiz 3 ildir ki, fəaliyyət göstərir, onlayn şəkildə çalışır. Mən özüm 1 il 10 aydır ki, onlayn biznesdə çalışıram və bu sahədə qızıl direktoram. Bəli, vaxt var idi ki, mən də inanmırdım, belə bir sahə ola bilməz, belə bir sistem ola bilməz, evdən necə pul qazanmaq olar? Və sadəcə fərqim bu oldu ki, sizdən, sizin bu düşüncələriniz, bu suallarınız sizi geri çəkdi. Amma məni geri çəkmədi, məni sadəcə beynimdəki suallar maraqlandırdı və mən addım atdım ki, beynimdəki suallara cavab tapım. Və təbii ki, öyrəndikdən sonra anladım ki, burada heç kim heç kimə pul vermir, burada sadəcə öyrədirlər profesional şəkildə, direktorlarımız, sponsorlarımız möhtəşəm təlimlər sayəsində öyrənirik və öyrəndiyimiz təlimlər sayəsində də inkişaf edirik. Bəli, əziz və dəyərli xanımlar, əgər siz də evdən çalışmaq istəyirsiniz, böyük gəlirlər qazanmaq istəyirsiniz, mən sizə öyrədə bilərəm, mən bu imkanlarla sizi tanış edə bilərəm və qazanıb qazanmamağınız isə sizin öz əlinizdədir.